Amerika Birleşmiş Ştatlar Kongresinin Nümayəndələr Palatasının spikeri Nancy Pelosi Tayvana səfər edəcək. Səfərdən əvvəl isə Amerika Birleşmiş Ştatları Dövlət Katibi Antony Blinken Çinə xəbərdarlıq edib. Blinken Pelosi'nin səfər edib etməyəcəyi barədə onun özünün qərar verəcəyini bildirib. Kongres müstəqil, bərabər hüquqlu hökumət qoludur. Qərar tamamilə spikerindir. Əgər spiker səfər etmək qərarına gəlsə və Çin böhran yaratmağa və ya gərginliyi artırmağa çalışsa, bu zaman məsuliyyət tamamilə Pekinin üzərində olacaq deyə Blinken vurğulayıb. Rəsmi Pekin isə bildirib ki, Pelosi'nin səfəri Amerika Birləşmiş Ştatlarının Çinin daxili işlərinə qarışması kimi qiymətləndiriləcək. Çin Xarici İşlər Nazirliyinin sözçüsü Zhao Lijianın sözlərinə görə hərbiçilər bu hadisəyə qarşı sakit durmayacaq. Bu, Çin və Amerika Birləşmiş Ştatları münasibətlərinə zərbə vuracaq. Bu səfər çox ciddi hadisələrə və nəticələrə gətirib çıxaracaq. Hərbiçilərimiz bu hadisəyə qarşı əlini qolunu sallayıb oturmayacaq deyə Zhao Lijian bildirib.